Akıl Bakdatı kanalında sizə haqq gəldək. Bağışlayan və mehriban Allahın adı ilə. Salam Sümeyyə bacının şirin, şəkər, gül balaları. Deyin görüm, yeni nağıla qulaq asmağa hazırsınız? O zaman başlayaq. Bayram libası. Hər il bayram gələndə analar övladları üçün yeni paltar tikərdilər. Bayram günü uşaqlar sevinclə o yeni paltarları geyinərdi. Amma o il Mədinə şəhərində vəziyyət yaxşı değildi. Quraqlıq olduğu üçün məhsul da az olmuşdu. İnsanlar yoxsulluq içində idilər. Çox ailələr uşaqları üçün bayram paltarı ala bilmirdilər. İmam Əli əleyhissalam və xanım Fatimə salamullahın evi də Mədinənin ən kasıb evlərindən biri idi. Həsən və Hüseyn əleyhissalam balaca idilər. Amma uşaqlar bayram sevinci istəyirdilər. Onlar analarına yaxınlaşıb soruşdular. Ana, bizim bayram paltarımız olacaqmı? Fatimə salamullah mehribanlıqla dedi. İnşallah əzizlərim, əgər Allah istəsə olar. Artıq bayrama 2 gün qalmışdı. Həsən və Hüseyn əleyhissalam bir daha eyni sualı verdilər. Fatimə salamullah heç vaxt yalan danışmaq istəmirdi. Amma eyni zamanda da övladlarının qəlbini sındırmaq istəmirdi. Bu dəfə dedi. Bayram libasları adətən bayram günü geyinilir. Siz də səbr edin, bayram günü geyinərsiniz. Bayram gecəsi çatdı. Hüseyn əleyhissalam soruşdu. Ana, sabah bayramdır. Bəs dərzi bu gecə libaslarımızı gətirəcəkmi? Bu zaman qapı döyüldü. Həsən və Hüseyn əleyhissalam sevincə qapıya qaçdılar. Kimdir? Dərziyəm, deyə qapının arxasından bir səs gəldi. Fatimə salamullah təəccübləndi. Qapını açdılar. Qapıda gülümsəyən bir qoca dayanmışdı. Əlində 2 bağlama vardı. Bağlamaları uşaqlara verib getdi. Uşaqlar sevinc içində içəri qayıtdılar və bağlamaları anaya verdilər. Fatimə düşündü. Görəsən, bəlkə Peyğəmbər atam dərziyə tapşırıb. Elə bu anda Peyğəmbər salavatullah evə daxil oldu və dedi. Bu evin əhlinə salam olsun. O bağlamaları gördü. Fatimə salamullah birinci bağlamanı açdı, qızıl gül rəngində bir gözəl libas. Hüseyn əleyhissalam sevindi. Bu mənim olsun. İkinci bağlama açıldı. Yaşıl rəngli incə bir paltar. Həsən əleyhissalam da dedi. Bu yaşıl libas mənim olsun. Çox gözəldir. Peyğəmbər salavatullah o 2 pak uşağa o paltarları geyindirdi. Paltarlar elə yumşaq, elə yüngül idi ki, sanki cənnət libası idi. Həsən və Hüseyn əleyhissalam həmin paltarları da kiçik mələklərə bənzəyirdilər. Peyğəmbər salavatullah qızı Fatimə salamullaha baxaraq dedi. Ey Fatimə, Allah bu libasları cənnətdən Həsən və Hüseynə göndərdi. Bəli, əziz balalar, bu nağıl bizə öyrədir ki, əgər biz bir şeyi səbirlə Allahdan istəsək, o bizə ən gözəlini bəxş edər. Mehriban Allaha əmanət olun, əzizlərim.
Əziz balalarım, nağılımız barəsində şəkil çəkib bizə göndərməyi unutmayın.